Pakistanda səfərdə olan Milli Məclisin spikeri Sahibə Qafarova bu ölkənin Milli Assambleyasının sədri Əsəd Qeysərlə görüşüb. Əsəd Qeysər bildirib ki, 44 günlük müharibə zamanı Milli Assambleya Azərbaycana dəstək olaraq plenar iclasında Ermənistanın Azərbaycan ərazisinə təcavüzünü pisləyən qətnamə qəbul edib. Bu qətnamə Pakistanın qətiyyətli mövqeyinin ifadəsidir. Sahibə Qafarova da bildirib ki, möhkəm təmələ əsaslanan Azərbaycan-Pakistan münasibətləri bugün həm də strateji önəm daşıyır. Pakistanın Azərbaycanın ərazi bütövlüyünə verdiyi dəstəyə görə təşəkkür edən spiker məlumat verib ki, Ermənistan 10 noyabr bəyanatının müddəalarını kobud şəkildə pozaraq azad olunmuş ərazilərimizə terrorçu qruplar göndərməkdə davam edir. Görüşün sonunda Sahibə Qafarova iki ölkə arasında parlamentlər arası münasibətlərin inkişafına və dövlətlər arası əlaqələrin genişləndirilməsi işinə verdiyi töhfələrə görə Milli Məclisin fəxri medalını Pakistan Milli Assambleyasının sədri Əsəd Qeysərə təqdim edib.